Salam, hər vaxtınız xeyirli olsun dostlar. Bugün sizlər üçün lənkəran üsulunda qoz küçüsünün, yəni ləvənci küçüsü də deyirlər, hazırlanma reseptini təqdim edəcək. Nənəmiz sağ olsun hazırlayacaq. Köhnə qayda ilə nə cür hazırlanmalıdırsa, bu verilişdə də sizlər üçün təqdim edəcək. Artıq hazırlamışıq, dadına da baxmışam. Nənə əlləri və saatda oradan da çox mükəmməl hazırlamışam. Belə, baxın, bu qalınlığında küçüdür, keks kimi. Yəni, sonradan aşağı yatmır. Dadı da öz yerində qalır, rəngi də qəşəng çıxır. Bir də dadına baxın. Mükəmməl. Hazır hər kəsin dəmliş olsun. Nənə, buyur. Hə, mənim və millətin gözəl sevimli nənəsi, buyur. Salam. Aleykum salam. Bugün qoz küküsü hazırlayırıq. Çox buna ləvəngi küküsü də deyir. Bizə lazımdır. Qırmızı soğan 1 kilo, 200 qram qoz ləpəsi. Bəli. Yumurta indi nə qədər getdi deyəcəm, alça turşusu, kimdə başqa turşu varsa vura bilər. Duz, bir də istiyod. Əvvəlcə qozu maşından keçiririk. Nənə, bu indi üzümüzə gülən soğanlardandır. Yox, adam ağladandır bu. Mən ağladması sanlı. Mən bu acından ölürəm, nənə. Qozu çəkdik, xaçapuri var, istəsən qızdırarım, yersin. İzləyək sən, yersin. Qızdırarım, çıxın. Nə olar, tavada qızdırarsan da mənim, həmşə ki. Mikroda da qızdıra bilər. Ya, lazım, sən mikroyza da qatmayı, sən nənə səndin, tavada elə bəs. Deməli, marlini, nədir bu? Tənzif. Tənzif. Tənzifi səhri qabın içinə soğanları çəkirik. Yaxşı eysin. Ona görə səhri ki, sıxmalıyıq suyunu. Çəkdiyimiz soğanı belə möhkəm sıxırıq, gör nə qədər su çıxırıq. Köməliyim nənə? Yox, yox, əlbəni sıxacın. Soğanı sıxdıq, sıxandan sonra qozu əlavə edirik. Onda qeyd edeyim ki, soğan 1 kilodur, qoz 200 qram. Buna haradasa yarım yemək qaşığı duz. Qaşığın ucunda belə istiyod. Sevənlər çox da qata bilər. Bir çay qaşığında olusu da alça turşusu əlavə edirik. Görüncə təbiidir ki, düşmürək qaşıqdan. Bəzilər kimi su qatıb satırlar ona. Hə, gün altında quruyub da bu. Bunu belə qəşən qarışdırırıq. Sən əlbində adı keçməli bir o kükənə. Yumurta, yaxşı olar ki, bunları bir-bir yoxlayar, sonra əlavə edək. Heç nə olmaz. Hə, nənə, bayaqlar deyirdi, nə ki, klasik var, nə falan. Onu da dinən qeyd edər, biz əhməd. Çoxu deyir ki, buna göy doğramaq lazımdır, sarımsaq vurmaq lazımdır, nə bilim, badımcan vurmaq lazımdır. Onlar sonradan olan əlavələrdir. Hə, bu klasik versiyasıdır. Kim istəyirsə, qatsın özü. Kimin zövqünə görə nə istəyirsə, yəni öz işidir. Amma deməsin ki, bu olmalıdır. Evdə gözünü açıb görübsə budur. Elə bilirlər ki, elə əsli budur. Amma klasik budur. Qoz küçüsü. Kənd yumurtası almışsan, hə? Hə, nənə, bəs mən broler yumurtası almıram sənin üçün, xüsusən. Sənin üçün deyirəm, amma ən çoxunu özüm yiyəyim. Nuş olsun. Tavanı da burada bu arada qoymuşuq qızmağa. 10 dənə də yumurta gedir buna. O nə idi bir dənə arxada gizlətmiş? Gizlətməmişdim. Yaxşı. Nənə, deyirlər, bunun kən yumurtasının qabıqlarını keçirirsən, 10 kimi blenderdən versən. Uşağa, ya özün yiyirsən. Kalsiyyətdir. Hə, kalsiyyətdir, güclü olur. Düzdür, kimdə süm yağrılar varsa dostlar, bunlar qəşən qurutsun. Keçirsin romda aparatından, un kimi hazır eləsin, yeməklərinə əlavə edib, sümüklərdir, dişdir, saç tüküdür, demir, amma çıxardır. Olsaydı elə özündə çıxardır. İndi buna bir yemək qaşığında olsa kraxmal əlavə edirik. Nişasta nədir? Nişasta. Nə nişastasıdır? Qarğıdalı, qarğıdalı, kartof. Fərqi yoxdur, ikisindən biri. Tamam. Kimdə yoxdursa, un da əlavə edirlər. Düyü unu o vaxtlar mən bilirəm ki, əlavə edirlər. Düyü unu yox. Yaxşı olar ki,
kartof ya da qarğıdalı kişəsdə səbəb olmasın. O belə möhkəm salırıq. Ərimiş kərə yağını da atırıq tavaya. Və qarışdırırıq. Hə? Və qarışdırırıq. Ki tam ərisin, bu çox oldu. Çox olanda gəlir üstünə çıxır, o da lazım deyil. Tava çox isti olmalıdır. Çox isti olsun ki, yapışmasın. Bunu elə eləyirik ki, hər tərəfdə eyni qaydada olsun. Baxın, qaynadı. İndi van pot da qoyuruq. Qapağını da qoyuruq ağzına. Haradasa təxminən bir 15-16 dəqiqə sonra çevirəcəyik. Üstü bişənə qədər. İndi əlimizi vuracaq ki, tam bişib çevirəcəyik. İnşallah. Aynələ. Aycan. Can ağrıması. Deyirəm, gəyirəm səhərlə 7-8 kilometr qaçıram. Gəlirəm, deyirəm nə var yemək, deyirsən xaçapuri. Bunu da yeməmək olmur axı, nə yiyən yaxşı? Əşi, yiy sabah qaçarsan o da yiyən. Sən afiyetlərindən yoxdur, ənənəm. Baxaq da qatmayacağız. Baxın, üzü tamam bişdi. Demək olar ki, bəlki. Bunu o birisi üzünə çevirmək lazımdır. Bəli, çevirək. Çevirmək üçün də belə qabı çevirir, qoyuruq bunun üstünə. Nənə, indi bu qabı rahatdır. Canlı rahatdır. Tavanı qoyuruq. Şey, rəngi nə gözəlsin, keks oxşuyur elə bil. Hə. Biraz da yüksək temperaturda qoyub, biraz da kər yağatdır ki, ikinci üzü yağsız bişməsin. Nənə, bağışla sənə söz vermək. Bir də bax, bunu sobada da bişirmək olur. Düzdür. Hə, öncədən qoysan qabı. Hə, belə qulpu olmayan tavada. Öncədən qoysan sobaya qızır, sonra içsən yağ, elə yağla qoysan qızır. Yağla qoysan qızır, əlavə edirsən, üzü də bişir, altı da bişir götürürsən. O daha asanda olur, çevirə bilməyənlər üçün. Belə. İndi ikinci üzün qoyuruq, qızarsın. Qapağı da çevirin, ikinci üzü daha tez bişəcək. İkinci üzü də bişdi. Nə qəşəng qaynayır bunu. Əlavə eləyək burada. Ağır deyil nənə? Yox. Qalınlığı falan hamı söz yerində. Ay maşallah. Qalın, qəşəng rənglər də yerində. Hazırlayan hər kəsə nuş olsun. Bunu ləvəngi toyuğun yanında süfrəyə verilir, qatıqla, qurbağıqla. Çox dadlı olur. Hazırlayan hər kəsə nuş olsun. Çox sağ olun, səndələrimə sağlıq, minnətdaram.